ravi rivayet eli. De, şarap çaxır içmişdim, gördüm İmam Sadık gəlik. Küçədə dar küçəydi, dedim Allah, nə eləyim? İmam Sadık biləcək mən çaxır içmişəm. Nə eləyim Allah? Üzümü çördüm divara, başladım divarla əlimi sürtməyə. Libasımı oyan yenə çəkməyə ta İmam-ı Sadıq belə cüman eləsin ki, mən İmam-ı Sadıqı görmədim. Keçdi məndə yolumu keçim. Amma gördüm İmam-ı Sadıq dayandı, əlin qoydu cınağıma. Buyurdu, filanı biliyəm günah eləyibsən, amma bizə dal çörmə. Günah da eləsin bizə dal çörmə. Çörmə bizə. Bu məhəbbət gəlsə boşlanmayacaq. Seyyid İsmail Himyəri şüəray əhl-i beytdəndir. Şairan əhl-i beyt tarixdə bunlar bir teydad şairlər var. Şeirləri sənətdir. Əhl-i beytun həqqaniyyətini ispat eləməyə, əmirul müminin vilayətini ispat eləməyə. Çünki Peyğəmbərin zamanında olublar, danışıblar. Əshab-ı Peyğəmbərin zamanında olub o şeirləri deyiblər. O şeirlər Hüccətdir bizə onlardan təbir eləyirlər şüərayı əhl-i beyt. Əhl-i beytin çoxdur şair, nə qədər əhl-i beytə şeydir. Amma o sədr İslamda, əvvəli İslamda olanlar. Seyyid İsmail Himyəri İmam-ı Sadıqın zamanındaydı. İmam-ı Sadıqın imamətin qəbul eləməydi. Bir şübhiyə düşmüşdü, bir şəkkə düşmüşdü. Amma şərab içəydi, çaxır içəydi, şeir də deydi, aha, çaxır içəydi. Bir dəfə bir müsafirətə İmam-ı Sadıq gedirdi, Seyyid İsmail Himyəri də o səfərdə idi. Mədinədən Məkkəyə gedirdilər, hara gedirdilər. Seyyid İsmail Himyəri də orada var idi. İmam gördü Seyyid İsmail Himyəri bir alıb küzədir, məşcidi atıb dalına, içi doludur da, içi su ilə, la, süt ilə, ya, hər nə ilə, içi şərabla doldurmuşdu, çaxırla. İmam buyurdu, Seyyid İsmail Himyəri, o küzündə nə var? Ha? O məşgündə nə var? Dedi, ağa, bu məşgümdə su, su götürmüşəm yolda içməyə. İmam buyurdu, o, onu suyundan biraz töş qoyma, əlimi yuyum. İmam-ı Sadıq, ha? Açdı məşgün, açsın tökəndə gördü, süt tökülək. Su tökülmək, şərab da yoxdur, süt tökülək. Onların baxışı, aləmi çörək, bir zərrə qəlbində məhəbbət olsa boşlamaylar. Cürdi tökülək, amma süt tökülək. İmam başın qozadı, yuxarı baxdı. Seyyid İsmailin üzünə dedi, Seyyid İsmail imamın kimdir? Dedi, ağa o kəsi ki əlində çaxır süt olub. O mənim imam. Xuday mən, hansı qapıya gəlmişim, mənim Allahım, nə cür sənə şükür eləyim, nə cür səndən təşəkkür eləyim. Hansı qapıya gətiribsən bizi Allahım. Ondan Seyyid İsmailə elə bil ot vurdular, oldu bir parça ot. Tövbə elədi, tamam Əmirül Müminin fəzilətlərin şeirə çəkdi. Qiyamət daha, həmin Seyyid İsmailə Himyəri öləndə birdən tamam ətrafı, bütün ətrafı ki, hamısı fəkkü famili idi, məzhəbində döydülər. Xilaf-ı məzhəbi, əhl-i beyti qəbulləməydilər, baxdılar Seyyid İsmail Himyəriyə, gördülər, qərəldi Seyyid İsmail Himyəri. Dedilər, gördün, bizim məktəbimizi, məzhəbimizi boşladın, getdin, qoşuldun, şia oldun, əleyini qəbul elədin, özgəni, onları, qobrsiləri qoydun kənara, bu cür olar da, öləndə gör, nə cür olay, ravi deyib, birdən gördüm, alnından bir qət, bir ağ nüxtə çıxdı, nur. Alnından, tamamı bədən oldu nur. Deyilər o əvvəl ki, qərəli üçün çaxır çeymiş. Ha, o adam önəndə bir asar var, ikinci yolu tapıb da.
əvvəl tövbə eləyib, əvvəl tövbə eləyib, amma bir əsər bir zəhmətə düşüb öləndə. Öləndə zəhmətə düşüb onu. Ondan çıxdı, dedi, gördü, dirildi. Dirildi, ondan sonra dedi, qad var, Rəbbi, daxal tu cənnətə ədir. Uzi orada deyil. Kəzibə zəimun, ənə əliyyən ləm yünəcci muhibbəhu min hənaad. Qad və Rəbbi də xaltı cənnətə ədin. Əfəl iləh, ən səyyəati, əbşürül yəvmə əvliyə əli, uhibbu əliyyən, uhibbu əliyyən, həddəl məmati. Əbşürül yəvmə əvliyə əli, uhibbu əliyyən, həddəl məmati. Oradan çıxdı bir şiiri, dedi də canı çıxdı, dedi, and olsun Allah, ey cəmiyyət, mən Əlinin dostlarına xəbər verin, Əlidən əl götürmür. And olsun Allah, əl an Əli, əlim nə yapışdı, məni yapardı, beşdə. Uhibbu Əliyyən həddəl məmati. Gidin Əlinin məhəbbətindən istəyin, yapışın Əlinin ətəyindən, ölünəcə də Əlini boş dəmin. Ta ölüm var məndə, uhibbu Əliyyən, Əlini boşlamaram. Bu cür da bu məhəbbət ziriqqəsi vırlay insan bir ləhzədə o şeyləri içi gərək bütün ömründə gedə çata bir ləhzədə çatar verərlər insana. Doldurarlar insanı. Doldurarlar. Bu cür də verirlər bu qafıdan. Allahi qafıya getmə. Bu məhəbbət İmam-ı Sadiq əleyhissalam burdi və inna lahu qamamatan ka qamamatil qadr. Necə işi bulud gələr göydə yağış yağar, cahca aləmi qeybidən məhəbbət buludu gəlir aləmə yağmağa. Ələm bu məclisə yağı yağmadəsən, o iki yol gedək. O iki yol gedik, ziyarət İmam Hüseynə, piyada qaçı yağıydı ona. Hər ləzini qəydəndə görürsən, doluvdu eşqinə, şuurinə, şoqinə. Bu yağır da ver, tökülür insanın sinəsinə. İnsanın sinəsinə. Həzrət buyurdu ki, bulud təki gəlik aləmə, tökülək aləmə, yağıy. Əsər tül kimə, mən əhəbbə min xəlq, hər kəs istəsələr, ey tökül onun sinəsinə, hər kəs istəsələr, Allah hər kəsi deyə onu artırıq, ta gedə əhl-i beytidə məhv ola, fani ola əhl-i beytidə, verirlər də, olu sahib deyil. İmam buyurdu, qahı o qədr bu yağar, ana ki məclisdə əyləşibdi, gedər onun rəhimində o uşağı da istadar. Ananın rəhimində olan cəninə də çatar. Tusibul cinan fi bətni ummihi. Ananın bətnində olan cəninə də bu məhəbbət yağar. Allah bilir, hər nəyimiz var bu məhəbbət. Məhəbbət aləmi, məhəbbət aləmi dağa dadmayan bilməz.